aparın lan. Sakin gel lan, hep sana. Sana aparın lan. Allah xoşbəxt eləsin. Yollar daxil olmaqdır. Yollar bağlı olduğuna görə belə gəlin məcburdur ki piyada getsin. Birdən gəlir. Başları xəstədir. Belə şey olar, Azərbaycan ölkəsində yaşaya bilmirsən, qorxursan. Aa, belə şey olar, belə çoxda zəqiqsiz, məni təliyisiz. Nə ixtiyarla məni təliyisiz? Gedin, türbiyə özüm verirəm, məni işləyirsən. Aa, mən əsəbləşəm, əsəbləşə gedirəm, mən xəstədəməm, mən üçün ağzımda deyiləm. Yanma da, keçdə də nəyə danışsan? Mitik olsa gələcəyəm, mitik olsa xəbər eləyəsiniz, gələrəm. Çünki iş yoxdur, dolana bilmirik, acından qırılır camaat. İş yoxdur, camaat kasımçılıqdır, nədir bir? Vətəndaş deməyə sürəkliyiz var, yoxsa sıra vətəndaşdır? Ay, yox, Azərbaycan vətəndaşı belə olar. Adam öldürməyə düşüb ki, bir mövsüm qalibindən gəlin, tutulma, məlki gəl, keç bir yana. Niyə? Bir dəqiqə deyirək, metro bağlıdır. Xaraba qalıb da, bir dəqiqə xaraba qalsın, yaxşı olar. Davamçısıyam. Yəni ki, bu dəqiqə polislərimiz görməsini istəmərəm. Qolunda yəni ki, tatuirovkalar var. Sonra tapıb eləməsinlər. Millətimiz haqqında, respublika haqqında... Müsavat tərəfdarlarından siz yəqin ki... Mən demərəm ki, mən özümü partiyaya, hansısa partiyaya bağlamaram heç vaxt. Mənim
necə deyirlər ki, əsas olan ki, insanın ideologiyasıdır. Mənim də ideologiyam respublikandır, yəni cümhuriyyətçi ideologiyasıdır. Çünki ən əsas demokratiya, ən birinci demokratiya, ən birinci qadın haqları və s. hamısı birinci, bu ölkədə qurulub. Və bu dəqiqə bu haqları tapdalamaq heç kimin haqqına düşməz. Və yəni ki, kimsə bu ölkəni idarə etmək istəyirsə, kimsə deyirsə ki, bu ölkəni mən idarə edirəm və hər şeydən xəbərim yoxdur, deməli sən idarə edə bilmirsən bu ölkəni. Yaxşı başı bir müdürsüz də, bir arası müdürüsüz, düzdür. Müdürü olanda neynəmək lazımdır? Baxmaq lazım kim necə işləyir. Yox, baxa bilmirsənsə, deyirsən ki, istefa verirəm, mən gedirəm, mən bura baxa bilmirəm. Çünki sözcüd nakraq, belə iş aparmaq olmaz. Cumhuriyyətdirsə bura, buranın adını Respublika qoymuşuqsa... Etirazınız nəyədir? Etirazım insan haqlarının tapdalanmağına, etirazım insan haqlarının tapdalanmağına, bir vətəndaş olaraq, yəni ki, hələ maaşlar görmüşəm, hələ şeylər görmüşəm ki, yəni mümkün deyil. Vaxtı var idi, mən Avropaya göndərmək lazımdır. Atam həkimdir. 30 ildir, yəni ki, dəmir yolu xəstəxanasında işləyib vaxtı ilə. Qabağıma hələ kağız gətirdilər ki, iş yerindən vəsiqəsi. 105 manat yazıb. Necə yəni ki, həkim 10 il işləsin, 105 manat qazansın, dövlətin verdiyi. Sonra deyirlər rüşvət, sonra deyirlər ki, hələ belə. Rüşvət olmasın, neynəsin? 5 dənə uşağa baxıb vaxtında, yadımdadır mənim atam o buyda həkim olaraq 2 dənə yerdə işləyib, axşamları, gecələri çıxıb taksavatlıq edib. Həkimə budur dəyər, müəllimə budur dəyər, müəllimin də pulu yoxdur. Müəllim necə? Lüboy ölkənin ha bu dünyada 2 dənə aristokratiyası var. O həkimlərdir, bir də müəllimlərdir. Onlara dəyər vermədin, bütün millətin strukturası dəyişir, bütün millətin strukturası elə pis vəziyyətə qalır. Çünki hamı bağlıdır nəyə? Bir sağlamlığa, bir də ki, təhsilə. Təhsillə sağlamlıq yoxdursa, millətdə yaşaya bilməz. Bunları düzəltsinlər. O narazı olduğunuz sahə yalnız bu ikisidir. Ən əsas. Əsas təhsildir, bir də yenə də deyirəm, yəni ki, sağlamlıq. İnsan, çünki müəllimlərə də baxan lazımdır. Müəllimlər qocalırlar, hara gedməlidirlər? Siyasi ambisiyanız var. Siyasi ambisiyam çoxdur. Hamısı haqqında da danışa bilmərəm yəni ki. Cumhuriyyətçiyəm. Ən əsas olaraq cumhuriyyətçiyəm və... Adınız soyadınız nədir? Adınız soyadınız nədir? Adınız soyadınız. Cəlaləddin. Familiyanız nədir Cəlaləddin? Vəlicanlı Cəlaləddin. Gəl. Yaxşı. Vəlicanlı Cəlaləddin. Ən əsas olaraq cumhuriyyətçiyəm və... Adınız soyadınız nədir? Adınız soyadınız. Cəlaləddin. Vəlicanlı Cəlaləddin. Cəlaləddin Rumi. Vəlicanlı Cəlaləddin. Getməyə də qoyunuz, gəlsin. Sağ Allah. Allah, təqdim edin. Yola salacaqsan. Çox nağ yerə polislər var da. Siz mülki yerində yol verin gəlsin. Hər səkin də mən gəlirəm. Yəyə gəl vətəndaşlar. Yol neçəsiz cəmadır? Yol metroya gəlir. Mən burada istəyirəm. Deyək ki, nə olacaq? Vətəndaş getmək istəmir. Nə qabaq? Deyil getmək istəmirəm. Mən getmirəm. Zaten mən metroya getmirəm. Mən metroya getmirəm. Dədəm yaşında deyil, polisdir, dədəm deyil. Qarışdırmayın dedim. Rahat çəkin. Dədəniz ola bilər, bizim yox.
Keçin orada qıraqdan informasiya alalım. Keçin orada qıraqdan. Keçsiz. Cəma, yolu kəsməyin burada. Fəaliyyətimizə mane olursunuz. Çox xahiş edirəm. Keçin orada durun. Keçədən sənin xəbərin var mı? Zəhmət olun çəkilin daha, yolu kəsin. Cünayistlərin peşə fəaliyyətindən mane olmasına kim tapşırıb? Tapşırıq kimdən gəlib? Zəhmət olmasın. Tapşırıq kimdən gəlib cünayistlərin peşə? Tapşırıq qıraqda çəkin də, yol bağlamayın. Ya bu çılın həqiqətən. Siz kimdən mane olun? Bütün hüquqlarımız, öz ölkəmizdə yaşayan, sakit yaşayan bütün hüququmuz pozulurdu. Hansı hüquqdan danışırsınız siz, hə? Hansı konstitusiyada? Konstitusiya var bu ölkədə, hə? Hamısı qəbul olunur, heç biri icra olunmur. İl yarımda mən adım sırasıya qapısında qalmışam, hə? Hansı konstitusiyadan danışırsınız? Bizə elə sənə qanun işçiləridir. Müxalifətçi deyil. Heç mən müxalifətləri tanımıram. Yenə demişəm, deyirəm də. Heç vaxt heç yerdə işgəncə eləməmişəm. Başıma boynu açan mənim Abşeron rayon polis şöbəsidir. Adi bir işi çevirdilər siyasi oyuna. Uzaqla bilmək ki, deyil mən uzaqla yürütürəm. Heç söz. Biz kənardayıq, biz mane olmuruq. Siz bizdən çoxsuz, bizdən də qabaqda dayanırsınız. Baxın. Sərbəst toplaşma azadlığı təmin olunsun, konstitusiya əməl olunsun. Konstitusiya əməl! Qardaşım, nə olur? Oh, my God.
tamam etil eləyirlər jurnalistləri. Gördüyünüz üçün jurnalistlərin fəaliyyətində maneçilik törədilir. Budur ki, qanunlara əməl et, dörd vatana özün get. Zakir İsmail, Zakir İsmail Səbay rayon təşkilatının sədri. Müsavatçılar hal-hazırda hardadırlar? Müsavatçılar mənim təşkilatımdan 17 nəfər tutublar. Kabul adında zaman gənc olan deyirlərindən çanda tutublar. Nasıl digərlərini tutublar. Hamısı evdə bir-bir tutulurlar, tutulurlar. Başqanı tutublar, Kərimxan bəyi tutublar. Hamı tutublar bura gəlməyə oldu. Müsavatçıların oldu. Bugün bayram sürprizi bizə hazırlayıblar. Sağ olsun. Hakimiyyət sağ olsun ki, bizə bayram sürprizi hazırlayır. Konstitusiyaya əməl etmək vəzində. 9-cu maddəsinə əməl edəbilirlər. Bizim hamımız ağzım bəli. Bizə imkan vermirlər ki, səsimizi çıxarmaq. Hava qədər o belə olacaqdır. Biz hakimiyyətdən xahiş edirik ki, bu insanları sıxışdırmağa son qoyulsun. Bəsdir. Salam bəy. Yox, öyə deyən görəm. Özəl konstitusiyaların təksib edirik. Zakir İsmail Səbailin sədri gedirəm. Saxlayırsınız. Zakir Bey, siz kimi saklıyorsunuz? Tamam. Nədən qorxursunuz? Mənə danışın elə görün. Qamçı səs olmaq istəyirsən deyəsən, hə? Xeyr, xeyr. Mən xalq istəyirəm. Mən xalq istəyirəm, xeyr. Heç kimin tərəfində deyiləm. Heç kimdən də nə qorxmuram, nə çəkim. Nə də ki, istəyirəm. Mən problemlərim gedir. Afiyet olsun. Abicim çamaya gelsin. Çay verir, çay verir. Çay verir, çay verir. Çay verir, çay verir.
Siz yaşamçısınız. Heç bir şey deyiləm, mən xalqam. Mən insanam, mən qadınam, mən anayam. Mən yaşamaq istəyirəm. Başqa heç bir şey istəmirəm. Vəssalam. Siz mane olan kimdir? Mənə mane olan, mənə mane olan hamıdır. Hər kəsdir mənə mane olan. Yaşamağıma, haqqıma, hüququma, davranışıma, yeməyimə, içməyimə, hər şey. Nədir problemləriniz? Problemim? Çoxdur problemim. Birin deyin, birin deyin. Haqqım tapdalanır. Hüququm tapdalanır. Mənliyim alçalır. Biraz konkretləşdirə bilərsiniz? Çünki kimsəsizəm. Konkretləşdirə. Kimsəsizik çünki vəsa. Bizə yaşamaq, yaşamaq, yaşamaq lazımdır. Hüquq lazımdır, haqq lazımdır. Vəssalam. Gəlin, nə gəlin, nə gəlsin. Ona qaldı. Və 50 kişim də vardır evə. Yolası, yola polislər. Pasaqa gəlin keçin burda. Görün, yol verin, yol verin atsın. Çək, çək, çözəm. Yol ver, yola. Məlim, bağışlamadım. Bağışlamadım. Açıqlama verir. Ne istiyorsun? Lan bu çak ya. Ne yaparmak? Ne yaparmak? Bir şey almak söz dedim ona göre. Ne dediniz? Ne demiştiniz? Sizi yola salır polislerimiz. Memnunsuz mu? Gezme istiyorsunuz polislerle bir yerde. Yok, az orada satacağım. Gel metroya gel. Gel metroya gel. Gel, gel, gel. Gel, gel, gel. Metroya gel, şöyle. Bilməyən adam siz bizə məni xahiş edirəm, provokasiya çəkməyin. Sadəcə dinlə tarix oxuyun. Siz bunun üçün gəlmisiniz də ki, provokasiya edirsiniz. Mən heç yerə gəlməmişəm, mən istirahət edirəm. Sizin işiniz oldu da. Sizin hüququnuz var, olduğu kimi mənim də hüququm var. Hər bir etiraz aksiyasında siz iştirak edirsiniz, ara qarışdırırsınız. Siz aranı qarışdırırsınız. Müharibət yalan olur, siz gerçək olursunuz. Siz aranı qarışdırırsınız. Alem dəyəndirsiniz. Bu əraziden uzaqlaşmadırmalıdır. Siz elə bilmirsiniz ki, partiya yaranması üçün ən azı 1000 nəfər üzvü olmalıdır. 10 nəfərlə partiya yaranmır. Get partiya haqqında qanunları öyrən. Bəy, Bakın bordunuzu niyə elə qırxmısınız? İndi sən də başqa qanunu eləyirsən burada. Bakın bordunuzu niyə elə qırxmısınız? Sizin kimi siyasətdən uzaq siyasətçiləri işıqlandırırıq ki, millət tanısın ki. Götürüş eləyiniz. Gediz masasında götürüş eləyiniz. Sizə orada ev veriblər? Bəli. Bir dənə mənə verməyiblər. 1000 dənə kimsizlərin evindən təmin olunur. Hansı əsasdan? Qaçqınsız? Qaçqın deyəm. Mənzum öyrədim. Bir valideyndən himayəsindən məhrum olmuş kimi evindən təmin olmuşam. Siz artıq böyük yaşlı kişisiniz. Necə? Sizin valideyn hüququnuz var. Mən o vaxt gözləyirdim, o Sərəmcanı gözləyirdim ki, cənab prezident Sərəmcan çatsın da sağ olsun onun Sərəmcanıyla mən evlə təmin olmuşam. Rəsulullah, cənab prezidentimizin Heydər Əliyev olsun. Və salam, ha, nədir? Get üzüb, şu özünü çək. Gəl, gəl, axsaq. Şu, get, gəl. Xudafiz, gəl, işləyir sən. Şərəfə. Yox, biz vəsəndaşlarımız şərəfə. Neyi təqdir eləyirəm, siz? Cəmadı burada təqdir eləyirsiniz. Problemimiz nədir məllim? Mən təqdir eləmirəm. Siz cəmadı burada qanlı sallıyorsunuz. Təqdir elədiniz də kameraya da düşdü. Niyə təqdir eləyirsiniz? Siz niyə burada cəmadı təqdir eləyirsiniz? Biz peşə fəaliyyətimizi yerinə yetiririk. Siz düzgün eləyirsiniz. Düzgün eləmirsiniz. Düzgün eləyirsiniz. Gedə absurum rayonu çəkəcək. Neçə dənə ağaliyyə sevindirib cənab prezidentimiz. Başa düşürəm. Məllim o sunqadakı nədir elə? Jurnalistə burada qalıb. Sunqadakı nədir elə? Sənətlərdir? Bəli, sənətlərdir. Nə sənətdir o elə? Necə nə sənətlərdir? Hə. Prezidentimizin sərəmcamı, evlə təmin olmağın sərəmcamı mənə evlə təmin olmaq. Ha, ha. Poştunu çəkiyoruz, baxırız. Gülməli deyib, baxırız. Gəl, Afakol, qoy gəl. Sağ ol, Afakol, sağ ol. Allah açın, bu yola salın, geçsin. Mənim köməkçilərim var.
tərəflisiniz, bizə deyirsiniz boş-boşuna çəkirsiniz də. Yolu kəsin. Gəlin, gəlin. Siz mənim ayaqlarımda işin lavırdı. Siz kimsiz ki, jurnalistə işin lavırırsınız? Siz nə işi baxın? Ayaqları çəkin, bir dəqiqə. Ayaqları çəkin, bir dəqiqə. Ayaqları çəkin, bir dəqiqə. Siz bir dənə öz Prezident olub xalqınan olub. Onun özü də xalqınan olsun. O görmür, gözü görmür onun. Xalqın içinə çıxsın. Belə piyada yollara düşsün. Anarxiyanı götürsün. Diktaturanı götürsün arada. Adınızı soyadınız? Qardaşı qızları müdafiə eləyir. Başqa şey eləmir. İncidirlər can, bilirəm can. İncidirlər, əlbəttə ki incidirlər. Allah eləməsin. Yoxdur, yoxdur. Nədən narazısınız? Nədən narazısınız? Yoxdur. Ən konkret olaraq narazı olduğunuz sahəni deyin də. Prokuraturadan narazıyam, prokurordan narazıyam, polis şöbəsindən narazıyam. Hansı polis şöbəsindən? Prezidentin özündən narazıyam. Bilirsən, yoxdur. Devlet yoxdur. Xanım, adınız, soyadınız nədir? Qoy getsin də. Ay, qoy getsin də. Qoy yazsın da. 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 Qo